polis şöbəsinə də müraciət etmişəm, baş prokurora da müraciət etmişəm ərzə ilə. Hələ indiyənə kimi bu haqda heç bir tədbir görülmür. Kanalımıza Daşkəsən rayon sakini Sərdar Verdiyev müraciət edərək deyir ki, onun hərbiçi oğlu məzuniyyətə gələrək 3 yaşlı uşağını görmək məqsədilə qaynatası gilə gedib. Qaynatası uşağı ona göstərmədiyini və onun oğluna kütalətlə ölümünə xəsarət yetirdiyini deyir. Şikayətçi məsələ ilə bağlı polisə və baş prokurorluğa müraciət etsə də, indiyənəcən heç bir tədbir görülməyib. Şikayətçi ölkə başçısı İlham Əliyevə müraciət edərək yardım istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən işidək. Salam, hörmətli jurnalistlər. Mən Verdiyev Sərdar Ənvəroğlu Daşkəsən rayonunda yaşayıram. Xahiş edirəm, mənim bu şikayətimi ölkə ictimaiyyətində və baş komandanta çatdırasınız. 7-si avqustda mənim oğlum hərbi xidmətdən məzuniyyətə gəlib, öz 3 yaşlı evladını görmək üçün qaynatası gilə gedib. Bunu uşağını buna göstərmək üçün əvəzinə gör mənim uşağımı nə hala salıblar. Qaynatası Həmid tərəfindən ölümünə vurulub, kütalətlə ölümünə vurublar. Sizdən xahiş edirəm ki, bu şikayətimi nəzərə alıb Daşkəsən rayon polis şöbəsinə də müraciət etmişəm. Baş prokurora da müraciət etmişəm ərzə ilə. Hələ indiyənə kimi, 7-si avqustdan indiyənə kimi bu haqda heç bir tədbir görülmüyor. Demək olar ki, qanun hamı üçün qanundur. Bu cinayəti nə üçün uzadırlar, nədən ötəri uzadırlar, məqsəd nədir bilmirəm. Bu adam açıq-aşkar mənim gözümün qabağında o ənə bu ənə gəzir, hərlənir, bana acıq, qıcıq verir. Mən də istəmirəm ki, qanundan qırağa çıxaq. Əgər bu haqda tədbir görülmürsə, mən məcburiyyət qarşısında qoyurlar qanundan qırağa çıxmağa. Xahiş edirəm, haqq ədalət yerini tapsın, bunu nəzərə alsınlar, bu adam öz cəzasına çatsın. Mənim oğlum müharibə iştirakçısıdır. Kəlbəcərdə sulh edir, Kəlbəcər döyüşlərində olub. İndi də hər hazırda da Kəlbəcərdədir. Medalla da təqdim olunub. Hərbiçidir. Bu hərbiçini görün, bu nə vəziyyətə salınıb. Bu haqda xahiş edirəm ölçü götürülsün. Bu haqda ölçü götürülməyə bütün İctimai kanallarda xahiş edilən bunu işıqlandırasınız. Bu adam öz cəzasına çatsın.